Sağlam ve hoşbəxt hayatın en vacib şartlarından biri temizlikdir. Bu temizlik təkcə əhatəmizdə deyil, qəlbinizdə də olmalıdır. Yalnız bu zaman başqalarının hayatını yaxşılığa doğru dəyişə bilərik. Biz də yarandığımız gündən daha gözəl, işıqlı və sağlam gələcək üçün hər bir işə saf qəlblə yanaşıb təmiz mühit yaratmağa çalışılır. Hər il olduğu kimi, bu ildə ənənəyə sadiq qalaraq Atəşgah Sığorta Şirkəti yeni ildə uşaqların qəlbindəki saflığı həyatlarına bəxş etməyə çalışdı. Biz uşaqlara daha parlaq həyat, özümüzə isə onların saf gülüşlərini hədiyə etdik. Atəşgah Sığorta, birlikdə sağlam gələcək naminə.